İbrahim müəllim, xoş gördük sizi. Sağ olun, canınız sağ olun. Biz sizinlə sonuncu dəfə müsahibədə görüşmüşdük. Bəli. Hansı ki, o müsahibədən sonra bütün ictimaiyyətin ilkinə qarşı olan münasibəti dəyişdi və insanlar ilkinə inanmağa başladılar. İlkinə söz yox, heç bir günah yoxdur. Günah onun odur ki, hadisəni görüb. O, görməyinə görə o cəzalar çəkir. Onun heç bir günahı yoxdur. Bir dəfə mənim yoldaşım onlara gedibdi. Biraz bir meyvə aparıbdı, onların dərdini şərik olmaq üçün. Demək, orada Suranın qızın anası deyib, bax, o, bana sovqat da gətiribdi. Ancaq qızımı evində saxlayıb, o qaydır işgəncə veriblər, nə ayırıblar. Bunu demək, anası belə deyib. Ondan sonra polislə razılaşıb, deyəsin, polis rəisi onunla razılaşıb. Deyib ki, biz dediyimizə kömək ilə cinayətkarı tutmuşuq, o ağır cəzasını alacaq. Biz dediyimizə əməl edəcəksin. Sən evdə verəcəyik şəhərdə, işdə verəcəyik, deyib, yaxşı dolanacaqsan da. Qızın anasına belə deyiblər. Qızın anası da o meyit yanandan sonra götürüldü, aparıldı. Nə bilim, neçə saat. Orada yoxluyublar, nə qayırıblar. Axırda demək gəlib, meyidi veriblər. Polis rəisi deyib ki, mütləq gecə də olsa basırmalısınız. Onlar da deyən gecə basırmayıblar. Səhər basırıblar onu. Səhər tezdən aparıb basırıblar. Bunu deyən polis rəisinin adı, soyadı bilirsiniz nədir? Adını işitmişəm, Şirzad. Familiyasını bilmirəm. Şirzad Əskər. Onun nə marağı var idi ki, belə sözlər desin? Çünki görünür ki, orada nəyisə onun təsiri var. O hadisədə onun bəlkə təsiri var. Mən elə güman edirəm. Bəlkə də yoxdur heç. İbrahim əlim, artıq oğlunuz Bakıdadır. Görüşmüsünüzmü, vəkiliniz görüşübmü? Hər hansı bir informasiya ala bilirsiniz oğlunuzdan? Əlaqəniz varmı? Heç bir əlaqəmiz yoxdur. Sağ olsun Səbinə Əliyeva. Onun görüşmüsünüz. Anqusman, hə. Onunla görüşmüsünüz. Onunla görüşdük. Nə dedi? O bizə böyük. Dedi ki, haqqa ədalət öz yerini tapacaq, narahat olma. O dedi, həm də gedib özüm görüşəcəm ilkinlə. O da demək, orada gedibdir, bilmirəm, görüşüb-görüşməyib, onu deyəmərəm. Orada demək, vəkilin onunla görüşməsinə icazə verib. Ona çox minnətdarım. Bizi yaxşı qəbul elədi və dedi ki, sizin oğlunuzla mən görüşəcəm. Eyni zamanda onun sizlə görüşməsinə də imkan yaradacaq. Yəni, səy göstərəcəm, dedi. O da sağ olsun, vəkilə icazə verildi. Oğlumla görüşdülər. Nərminin nənəsi, ana nənəsi maraqlı bir açıqlama vermişdi mətbuatda və Nərminin qətlində kürəkənini və qızını günahlandırmışdı. Bu barədə kənddə hər hansı bir söyləntilər falan gəzirmi? Bilirsiniz, xanım, bu elə bir şeydir ki, biz deyə bilmərik ki, onlar qatildir. Yox, qatil demirəm. Yəni, desin, mən şəxsən nə onun nənəsini tanımıram, nə onun atasını tanımıram. Sadəcə olaraq maraq doğuran odur ki, yəni, o da bir anadır. Bir ana da, öz evladını niyə görə itham eləsin? Maraq doğuran nüans odur. O, bilirsiniz, bunu da bir səbəb... Rüstəmin bizi görüşünə gidəndə, bizdən əvvəl onu qəbul eləmişdi. Nənəni? Nənəni, hə. Aha. Orada deyəsən, deyək ki, bizim qatili tapın bu, bizim qatili döyük. Nəlim, orada da nə qayırıblar, neyiniklər qılasak, ondan sonra bizi, demək, iş aparan bir də prokuror özü qəbul elədi o Rüstəmin əvəzinə. O da bir, heç bir nəticə olmadı. Sonra biz gəldik, gələndə ördük, o... Bakıdan gedən nümayəndə bir dəsinə oxardan düşür aşağı. Düşdülər. Mən o iş aparana dedim ki, göstər o qan izi haradadır.
Orada məni sakitləşdirdilər. O da dedi ki, onun bir sözü mənim yadımdan çıxmır. Həqiqət, nazirlər ancaq üzülməz. O, elə deyilir. Murad bəy, mən. Sizə sonuncu müsahibədən sonra baskılar falan oldu mu? Bəli, mənə Tozran boş şöbəsini axtardılar dəfələrlə, mənə və qohumlarıma təzyiqlər oldu ki, mənim özümü Tozran boş şöbəsinə dəvət elədilər ki, məni çağırdılar, amma mən getmədim. Nə deyib çağırırlar siz? Siz mən səhv etmirəmsə artıq ərizənizi Rəziləyə göndərmişsiniz? Bəli, ərizəmi də göndərmişəm, bir nüsxəsini Tozran boş şöbəsinə göndərmişəm, biz nüsxəsini Daxilişlər Nazirinə göndərmişəm, istefa ərizəmi vermişəm. Ancaq hələ ki təsdiqlənməyib, yoxmu? Bilmirəm. Aydındır. Polis şöbəsinə sizi nə deyib çağırırlar? Rəisiniz Şirzad Əsgərov. O mu sizi axtarır? Bəli. Sizin özünüzə mi zəng eləyir, yoxsa qohumlarınıza? Qohumlarımın vasitəsindən mən axtarır. Nə işi var onun sizlə? Mənə deyəcən, deyir, işimiz var Muraddan, gəlsin bura. İşimiz var. Amma mən çəkdirirəm ki, getməyəm, bir dənə nəsə, mənə də qarşı nəsə təzikməyə, nəsə bir dənə böhtanmı, nəsə bir ona bir şey eləyədi. Ona görə getmirəm. Mən heç bir orqandan qaçmamışam. Mən özüm sadəcə malicə ilə əlaqədən, mən və yoldaşım malicə ilə əlaqədən burada Bakıdayıq. Özüm malicə alıram, yoldaşım malicə alır, özümüz Bakıdayıq. Sadəcə mən çıxışımda da bildirmişəm, mən həqiqətlər deyilmişəm. Mən heç bir orqandan qaçmıram. Güman edirsinizmi ki, sizi çağırıb orada həbs edə bilərlər? Əlbəttə ki, artıq ona inanırım. Sadəcə, indi mənə ərzəm, mən bu işlərə qədər izahatımı da vermişdim. Lazım olsa yenə də verərəm bu cinayət işlərə qədər. Amma indi mənə axtardıqlarının səbəbini bilmirəm. Nəyə görə axtarırlar, niyə axtarırlar, səbəbi nədir? Bəs özünüzə maraqlı gəlmir, bəlkə bir gedəsiniz, görəsiniz nə istəyir buraya? Açığı çəkinirəm getməyə. Orada tozuram, boş öbədən getməyə çəkinirəm. Artıq valideynlərimlə əlaqə saxlayırlar, lazım olanda onlara zəng edirlər. Nə lazım olsa ona deyirlər, atamına deyirlər. Nə deyirlər, müəllim? Bilirsiniz, məsələ belədir ki, bu Murad istifa verəndən sonra, yəni ərzə yazıb çıxandan sonra, bugün, şəxsən bugün Şirzad müəllim zəng edib deyir ki, onun ərzəsi, bizə daxil olan raportu düzgün yazılmayıb. Yəni, düzgün yazılmayıb deyəndə nəyə nəzərdə tutulur? Mən başa düşmürüm, bu ərzəsində yazılmış ki, işdən azad olunmaq haqqında bir ərzədir. Burada nə var ki, aydın olunur. Bu düzgün tərtib olunur. O gəlməlidir, ərzəsini təzədən dəyişməlidir. Yoxsa dəyişməsə, biz onu maddələrlə çıxartacaq. Hansısa maddə ilə işdən çıxartacaq. Mən də dedim, çıxartmaq istəyirsiniz, çıxardın da. Adam onu da işdən çıxırdı da. Şirzadın müəllimindən bircəmə məqsəd, bu aydındır, nə xanım? Bu açıqlama verirdi, olan hadisə real deyir ki, bu belə olub, bu belə olub. İndi burada da, axı, məsələ indi başqa cürdür. Necədir başqa cürdür? Başqa cür oldu ki, burada günahkar Şirzad Əsgərovdur. Ona görə də o çalışır ki, həmən cinayətin üstünü bastırmaq üçün bunu aparsın oraya, buna təziklər eləsin və təziklər eləyəndən sonra bunu nə yollasa, ilkin üstü atın şər kimi, bunu da şərləsin, bu da desin ki, mən bir qohum üçün bunu səhv eləmişəm, vermişəm, mən verdiyim zahatı geri götürəm. Burada məqsəd bircə budur. Siz çox ciddi iddialar səsləndirsiniz. Şirzad Əsgərov sizin polis rəisidir. Kəndin polis rəisidir. Tovuz rayon. Hətta polis rəisidir. Onun nəyinə lazımdır ki, cinayəti örtbastır eləsin? Xanım, bilirsiniz bu nəyinə lazımdır? Bunu açmaq lazımdır. Açmaq, bəli, mən də deyirəm də. Bax, ancaq siz deyirsiniz ki, iddia edirsiniz ki, bəli, rəis bunu bağlamaq istəyir. Qulaq asın, rəisin burada marağı yoxdur ki, bu cinayətin üstü açıqsın. Ona görə də mən indi, bax, buradan da deyirəm, bu cinayətin real açılması üçün, dəqiq açıq, ədalətli getməsi üçün, açılması üçün rəis o vəzifədən kənarlaşdırılmalı. Çünki nəyə görə? Ayın 6-sından 10-na kimi Tovuz rayon polis şöbəsində, haradakı rəis Şirzad Əsgərovdur, orada bu cəzalar hamısı ilkinə verilir. Bu bir möhkəm bir cinayətdir. Cinayət də Şirzad Əsgərov olduğu polis şöbəsində başlayır. Deməli, o buna cavab verməlidir. Bu cinayət törədirsə, orada insan döyülürsə vəhşicəsinə və bunu polis rəisi görürsə, belə polis rəisi həyatı boyu o cinayətin üstünün açılmasında maraqlı deyil.
Yəni Şirzadın nə qazancı ola bilər? Mənə qazanc olur. Yəni nə marağı var ki, Nərminin qətlini ört basdır eləsin. Bilirsinizmi xanım, bu hadisə. Ortada bir maraq olmalıdır. Maraq odur ki, ayın 21-də itən uşağı polis rəisi. Ayın 6-sına kimi onun axtarışını heç bir irəliləyiş olmur. Onu polis onun əlinin altında neçə kişi var? Dövlət orilərdə də pul ayrı. Və bunların vəzifəsi idi bunu indiyə kimi tapmaq. Niyə tapmadılar bunu? Vaxtında axtarmadı, vaxtında tapmadı. Sonra da yıxdı ilçinin üstünə. İndi istəmir ki, bunu kimsə kənar bir adam elədiyini aydınlaşdır. Süleyman müəllim, sizcə Zad rəis qatilin kim olduğunu dəqiq bilir? O bilir bu qatildə kim iştirak edirsə. Nəyə görə? Çünki o meyid oraya turlanmamışdan əvvəl. İndi düzdür onu valideynləri demirəm, valideynlər çox adama kənddə deyib ki, Şirzad müəllim gəlib onlara deyib ki, meydiniz gəlsə, siz onu tanıyarsınız. Deməli, bu meydi Şirzad müəllim harada olduğunu yəqin ki, bilirmişlər. Yəni, valla bunu Daxili İşlər Nazirliyi bunu araşdırmalıdır. Valideyn deyib. Valideyn deyib ki, nəsə formada gəlsə, biz onu tanıyacaq. Və neçə gündən sonra meyit gəldi qapıya? Bir gündən sonra meyit gəldi, həmən ilkin gilin həyətinə turlandı. İndi özümüz təsəvvürlüyündə bu cinayəti 45 gün bir uşağı bir otaqda saxlamağa bacaran insan, şəxs, evindən 25 metr kənara gətirib o meyiti turluyub, yandırardım və sırada səsləmir salardım ki, burada meyit yanıyır. Onu heç bir axıllı adam 45 gün bir uşağı bir otaqda saxlayan adam eləməzdir. İddialara görə meyit bir neçə dəfə yandırılıb, eləmi? Bəli, deyilənə görə, meyit yanında ondan heç bir iyi gəlməyirmiş. İyi yox idi, heç bir iyi olmur. Bu da onu sübut edir ki, meyit ikinci dəfə yandırılıyormuş. O kənd həkimi? Çünki insan elə bir məxluqdur ki, onu yandırılanda onun iyisi bütün kəndə yayılır. İlkini tutmuşdular, mənim qızım getdi, qızın anasından soruşdu ki, deyirlər ki, gəlib polis sizə deyib ki, uşağınızı tanıyarsınız mı? O da deyib, niyə tanımıyorum, uşaq mənim deyim, niyə tanımıyorum. Ondan sonra deyir ki, paltarından tanıya bilərsəm, kurtkasından tanıya bilərsəm, əyğində krasovka olub, ondan tanıya bilərsəm. Deyir, şübhəli qaldıq biz. Nə bildik ki, polis nə bilirdi ki, bu yanıb gələcək, sonra o paltarlar əhqabı qalacaq üstə ona görə. Bir də iki kişi deyir buradan, yox imiş. Atası baxıb o kişinə görə tanıyıb yalnız. Uşağı özgə heç bir əlamətinə görə tanımayıb. Bu vəziyyət belə olubdur. Sonra meyit basdırılandan sonra mənim qızım ola ki, deyib onun ayaqları yaman eriyidir. Camat deyib bunu, o da deyib. O deyəndə polis ismarış göndərib ki, mən qələbə çalışacağım. Bütün lazım olan sənədləri toplamışam. Mən qələbə çalışacağım, ilkinin günahkar olduğunu sübut edəcəm. Ondan sonra gör, sənin başına oyun açacağım. Bunu sizin qızınıza deyir? Hə, mənim qızıma göndərir. Bundan əlavə, mənim qohumlarım var da bu. Qayda bilət kəmşə bir-birinin arxasında durur. Mənim ən çox arxamda duran qohumlarıma polis çağırıb. Deyib ki, uşaqların var eləmi, nəvələrin var eləmi, onları fikirləş. Ona elə təsir göstərib ki, ondan sonra qarışan bir. Gəldi bizə deyib ki, valla, daha mən qarışa bilmirəm, mən özüm pis vəziyyətə düşürüm. Ondan sonra qızımın qudası var, onu da elə günə salıb ki, o nə deyib, nə deməyib bilmirəm, o da daha qarışa bilmir. Onun qızı deyib ki, bilmirəm, atama nə deyiblərsə, atam heç özündədir, çox pis vəziyyətdədir. Demək, polis rəhbəri bunları hamısını eləyibdir. İstəyir ki, bütün hadisə ört basdırıb olsun, özünün günahkar olmadığını sübut eləsin və bu bir nəfər də tutulsun. İki yol var. Ya günahkar saydıqlardan tutulmalıdır, ya da yuxarı təşkilata məlumat verən ki, cinayətkəri tutmuşuq, onda o cinayətkər olmasa, sübut elinsə, onda onların özləri pis vəziyyətə düşür. İki yoldan veridir, ya cinayətkər saydıqlardan tutulmalıdır, ya da özləri pis vəziyyətdə qalar. Mən də qorxmuram, gəlsən bizim hamımızı doldursun otağa,
yandırsın, qoymasın işgə də çıxmağa. Hamımız orada yanaq. Dayından sonra mən qorxmuram. Nə ayrı qayırsın. Bircə ədalət haqq öz yerini tapsın. Ona görə mən prezidentə müraciət edirəm ki, bax, haqqın, ədalətin qələbə çalması üçün istintaq işçiləri təmiz olmalıdır. Bizim polis əgər o istintaq aparsa, söz yox ki, günahkar ilkini sayacaqlar. Ancaq o polis işçisi bir də rayon prokuroru. Bunlar birdilər. Əgər onlar o işdən az uzaqlaşdırılsa, onda təzə, demək, insanı keyfiyyətə malik olan bacarıqlı işçilər gəlib onların yerinə düşdə, o cinayətin üstü açılacaq. Yoxsa cinayətin üstünü onlar qoymaz açılmağa. Nəsə sözünüz var idi? Bəli, mənim sözüm oldu ki, bizim Sınız rayonunun polis rəisi, bax, harca 3-4 nəfər adam göndərib Bakıya, Süleymanov Muradı aparmaqdan ötəri. Mən başa düşmürəm, bu Süleymanov Muradı necəyib? Süleymanov Muradın orada izahatı da var, hər şey də var. Bunu aparmaqda məqsədi nədir? Əgər lazımsa, özə deyirlər ki, Süleymanov Murad qaçır. Heç ayə qaçıb edilmir. Hamilə yoldaşı var, onun da vəziyyəti yaxşı döyüdü. Gəlmiş, malicə götürür, özü də bu saat malicə götürür. Bunu işi araşdıran Respublika prokurorluğu nümayəndələri nə vaxt dəvət eləsə, mən bir vaxta kim deyirəm, o həmin qəbula gedəcək, bütün izahatlarını da verəcək. Mənim xahişim odur ki, Şirzad müəllim bizi narahat eləməsin.